Yollarda tıxac var, metroda isə sıxlıq. Son günlər sosial şəbəkələrdə Bakı metrosundakı sıxlıqla bağlı yayılan görüntülər müzakirələrə səbəb olub. Bugün səhər saatlarından isə Bakı metropoliteninin Dərnəgül stansiyasından Azadlıq prospekti stansiyası istiqamətində gələn qatarlar arasında intervalın 9 dəqiqəyə çatması barədə məlumat yayıldı. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Bəxtiyar Məmmədov deyir ki, qeyd olunan stansiyada intervalın bu qədər artması sərnişin sıxlığının azaldılması üçün qatar manevrlərindən istifadə ilə bağlıdır. Qatarların xəttdə hərəkəti zamanı, tunellərdə hərəkəti zamanı stansiyaya daxil ola bilməməsi, stansiyadan çıxan qatarı gözləməsi bu kimi hallara gətirib çıxarır və sərnişinlərimizdən ricamız odur ki, Bakı metropolitenindən istifadə edərkən yay dövründən fərqli olaraq qış dövründə bu məsələləri xüsusi olaraq diqqətdə saxlasınlar. Bəzi hallarda qatarların elə sərnişinlərin müdaxiləsi nəticəsində gecikdiyi bildirilir. Belə ki, vaqonun qapısına sərnişin müdaxilə etdikdə idarəetmə panelində qapı bloklayıcısının siqnalı işə düşür. Bunun aradan qaldırılması isə vaxt alır. Təbii ki, bu qeyd etdiyim məsələlərin hər birisi qatarların hərəkətinə də öz neqativ təsirlərini göstərir. Əvvəlki illərdə də yeni tədris mövsümünün başladığı təxminən 2-3 həftəlik dövr qatarların qapılarının tutulub saxlanması kimi halların çox olması müşahidə olunur. Əziz sərnişinlər, gəlin metro qapılarını rahat buraxaq. Çünki sizin tutub saxladığınız hər bir qapı gecikən interval, gecikən interval isə evinə gecikən yüzlərlə sakin deməkdir. Bugün həmçinin Xalqlar Dostluğu və Neftçilər stansiyaları arasında hərəkət edən qatarda maşinistin idarəetmə pultuna qapılarda nasazlığın olduğu ilə bağlı məlumat daxil olub. Nəticədə normativə uyğun olaraq sərnişinlər boşaldılıb, Koroğlu stansiyasında qapılara yenidən baxış keçirilib. Heç bir problemin olmadığı məlum olub. Koroğlu stansiyasından həmin qatar sərnişinləri yenidən götürüb. Nəticədə intervaldan əlavə Neftçilər ilə Ulduz stansiyaları arasında 4 dəqiqə yubanma yaranıb. Nigar Polad, Üzeyir Ağayev, Şəbnəm Qurbansoy, Xəzər Xəbər.